Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev yerləşir Xəzər rayon Buzovna qəsəbəsində, Ayda Parkın arxa hissəsindədir. Ümumi olaraq 10 sot torpaq sahəsində inşa olunub. Bura evin giriş hissəsidir. Həyətin giriş hissəsi çardaqla bağlanıb. Həyət qapısı elektronludur. 4 qat dəmirdən yığılıb. Qeyd etdiyim kimi, ev ümumi olaraq 10 sot torpaq sahəsində inşa olunub. Bir mərtəbə plus mansardır, 4 otaqdan ibarətdir. Həyətdə besedkası, yay mətbəxi və manqalnisi də var. Ətrafı da tam yaşayışdır. Evin fasadı qabantik daşlarından üzlənibdir. Sənədi, kupçadı. Qiyməti 410 min manat. Real alıcıya endirim mümkündür. Həyət üçün sanitar qovşağı da var. Həyətdə bir neçə meyvə ağacı da var və bura evin zirzəmisi. Və pol alt hissədən izolyasiya olunub. Bütün otaqların altına da keçid var. Şəxsi özünə tikilmiş evdir. Və burada da həyət üçün sanitar qovşağı. Bütün ev kamera sistemi ilə təchiz olunub və burada evin arxa hissəsi, bağ sahəsidir, gələcəkdə hovuz da yaratmaq olar və burada qeyd etdiyim kimi manqalnisi, yay mətbəxi. Yeri sıf oldu və kənarlarda cam balkonla bağlanıb. Keçə evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Evin dəhlizi, mətbəxi, hamam və sanitar qovşağı sıf oldu. Elektrik sistemi ağıllı ev üçün yığılıb. Sağ tərəfdə mətbəx yerləşir, pəncərəsi həyətə baxır. Dəhlizdən sağda bir yataq otağı, polu parketdir. Siqnalizasiya sistemi də yığılıb, girişdə solda qonaq otağı yerləşir. Evin qiyməti 410 min manat, yerləşdiyi yer Xəzər rayon Buzovna qəsəbəsi, Ayda Parkın arxa hissəsidir. Dəhlizin sonunda solda ikinci yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə, yeri istif oldu. Və burada da sanitar qovşağı. Dəhlizin sonunda sağda isə üçüncü yataq otağı və qalxaq ikinci mərtəbiyə və burada mansar. Mətbəxi. Burada qardrobu. Ev yerləşir Xəzər rayon Buzovna qəsəbəsində, Ayda Parkın arxa hissəsindədir. 10 sotda inşa olunub, bir mərtəbə plus mansardır. 5 otaqdan ibarətdir. Sənədi, kupçadır. Qiyməti 410 min manat. Real alıcıya endirim mümkündür.